Ermənistan Silahlı Qüvvələri 10 gün əvvəl itkin düşmüş hərbiçimiz Kamiz İbayevi Azərbaycan tərəfinə təhvil verib. Milli Az Qafqaz İnfoya istinadən xəbər verir ki, bu barədə sosial şəbəkədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Aram Tarasyan məlumat verib. Qeyd edilir ki, İbayev Rusiya sülh məramlı kontingentinin komandanlığının vasitəçiliyi ilə Azərbaycan tərəfinə təhvil verilib. Xatırladaq ki, iyulun 23-də günorta saatlarında Azərbaycan ordusunun müttəfiqi həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər İbayev Kamiz Mübarizoğlu dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində itkin düşüb.